Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhlibeyt əsablarının üzərinə olsun. Baxın, gözəl bir fayda. Varizqullah qad yakunu bi təsir səbr aləl bələ. Bir insan bəlaya, müsibətə səbr edirsə, bu Allah Taala'dan bir ruzidir. Subhanallah. İnsan var ki, bəla, müsibət gələn, xəstəlik gələndə etiraz edir Allahın qədərinə. Nəyinədir? Savabdan məhrum oldu. Lə iləhə illallah. Günah etdi. Amma bir insan səbirlidirsə, bu özü beləndir, Allahın ən böyük rüzusudur. Bununla deyir, nədir? Əlbəttə ki, bəlalar, müsibətlər aradan qalxar və səbrindir, sonu, aqibəti hər zaman nədir? Gözəldir. Lə iləh illallah. Çünki cənnətə insanı aparacaq, səbirli olmasın. Baxın, gözəl bir söz. İzə təhəmməlləl məşəqqətə səbir səhətdir. İnsan bir saat deyir, o məşəqqətə qarşı, bəlaya, müsibətə qarşı səbirli olarsa, bu onun səbri əbədi cənnətə aparar. Deyir. Lə iləh iləh. Hansı ki, orada insan əbədi qalacaq. Lə iləh iləh. Onun ki, nədir? Bir saat səbir etmək. Yəni, səbirli ol. Rəbbindən dilə. Varfa əs-sabirin mənzilətən indallah. Və Allah dərgahında ən əzəmətli səbirli kimlərdir? Allah haramlara səbir edənlər. Lə iləh. Yəni, haram var, zina var, şəhvətlər var. Neyini? Öz nəfsini cilovlayır. Həmçin sonra nədir? Allah itaətdə səbirli olanlar. Müstəhəb əməllərə davamlı olur. Əgər kim bunu edərsə, səbirli olarsa, o Allahın seçilmiş gözəl nədir? Qullarındandır. Lə iləh. Onu deyir ki, o innə məkənə səbir əzəmül ətaya. Onu gör, səbir insana bəxş edilmiş ən böyük nemətdir. Çünki bir insanın bütün işləri nədir? Səbrə bağlıdır. Kamilliyi səbrə bağlıdır. İnsan hər zaman səbrə möhtəcdir. Lə iləh illallah. İnsan Allah yolunda, Allah itaətdə səbr edirsə, bilsin ki, o sonda nədir? Cənnəti qazanacaq. Hələ ona görə nədir? Səbr, səbr, səbr. Baxın, deyir ki, əs-sabr mithlə ismu. Səbr adı kimidir. Məzaqatu murrun. Yəni, onun deyir, insan dadanda bəlanın müsibəti. Yəni, səbr bir dadı deyir, acıdır deyir. Amma sonda aqibət nədir? Baldan da şirindir, subhanallah. Səbri görünə nəyə bənzədir? Səbirdir, əlbəttə insana acı gəlir, bəla, müsibət. Səbirdir, səbrin dadı acıdır. Amma sonda deyir, aqibəti nədir? Nə gözləyir insanı? Baldan da şirindir. Cənnət, Allahın razılığı, subhanallah. Bundan böyük nemət ola bilərmi? Uca Allah tərəf bizlər hər zaman xeyir işlərdə müvəffəq eləsin. Amin.